Hələlik Şuşaya bağlanacağıq. Şuşa Xankəndi yolunda ekofəalların etiraz aksiyaları bildiyimiz kimi artıq 19 gündür davam edir. Elə 19-cu günü geridə qoymaq üzrəyik. Bugün nələr yaşanıb və hazırda vəziyyət necədir bu barədə elə Şuşaya ezam olunan əməkdaşımız Rahim Əkramoğludan məlumat alacağıq. Rahim, axşamınız xeyir olsun. Nələr yaşandı, hazırda vəziyyət necədir? Buyurun, sizi eşidək. Salam Səlminə, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı mədəniyyət paytaxtı olan Şuşamızdan salamlayırıq. Sizin də qeyd etdiyiniz kimi artıq Xankəndi Laçın yolunun Şuşadan keçən hissəsində aksiyaların 19-cu günüdür və istərdim bu günün belə deyim, bu gün haqqında qısa məlumat verim. Bugün nələr yaşandı, nələr oldu və təbii ki, qısa xatırlatma eləyək ki, aksiya iştirakçılarının tələbi yenə də əvvəlki kimi ilk günlərdən olduğu kimi yenə də tələblər eynidir. Ekoloji cinayətlərə son çağırışları edilir, müxtəlif dillərdə şüarlar səsləndirilir və beynəlxalq ictimaiyyətə səslərini çatdırmaq istəyirlər aksiya iştirakçıları və Azərbaycan oyaqdır, sərvətinə dayaqdır deyirlər və təbii ki, Azərbaycan oyaqdır, müxtəlif bölgələrdən bura ekoaktivistlər cəlb olunublar, onlar burada şüarlar səsləndirirlər, o könüllü şəkildə qatılıblar aksiyalara və Qarabağda törədilən cinayətlərə, ekologiyamıza qarşı törədilən cinayətlərə qarşı haqq səslərini bir daha ucaldılar və təbii ki, qeyd etmək lazımdır ki, ötən günlərdə olduğu kimi bu gündə bu yolda humanitar keçidlər üçün yol açıldı. Ekofəallar yolu humanitar keçidlər üçün hər zaman açıq saxlayırlar və bu gündə tam olaraq 23 keçid təmin olundu. Həm Laçın Xankəndi istiqamətinə, həm də Xankəndi Laçın istiqamətinə tam olaraq 23 keçid təmin olundu və bildirmək istəyirik ki, aksiyaların keçirildiyi bu ərazidə hal-hazırda bayram abhavası yaşanır. Bilirik ki, sabah artıq dünya Azərbaycanlılarının həmrəyli günüdür və biraz öncə də qeyd etdiyimiz kimi müxtəlif bölgələrdən könüllü şəkildə aksiyalara qatılanlar bir daha həmrəyli nümayiş etdirirlər və həmrəylilərini burada havanın necə keçməsindən asılı olmayaraq soyuq şaxta demədən, gecə gündüz demədən şüarlarını davam etdirirlər. Mən istəyirəm diqqət çəkək, burada yeni il abhavası yaranıb və burada şam ağacı quraşdırılıb. Tam ekoloji standartlara uyğun. İndi sizə həmin görüntülərimizi operatorımız Real Muğanoğlu təqdim edir və görürsünüz, şam ağacı dipçəkdə, yəni canlı şəkildədir və bəzədilir. Burada iştirak edən aksiya iştirakçılarının əhval-ruhiyyəsinə, bayram abuhavasına təsir edir və bayramı biz artıq Şuşamızda qeyd edirik aksiyanın gedişində. Real Kəz zəhmət olmasa, burada indi sizə daha bir görüntü təqdim etmək istəyirik. Eko şam ağacı plastik tullantılardan hazırlanıb. Bu da bir daha onu nümayiş etdirir və aksiyanın əslində mahiyyətindən xəbər verir bir mənalı olaraq və görürsünüz həmin belə deyim, şam ağacını plastik tullantılardan hazırlanıb. Deməli, tullantıdan da gözəllik yaratmaq olar. Bu da bir həmin cinayətləri törədənlərə, eko cinayət törədənlərə əslində bir mesaj xarakteri daşıyır və burada başqa bir məqamı qeyd etmək istəyirəm. Qar adam. Royal, zəhmət olmasa yaxınlaş. Həm Xankəndi Laçın istiqamət, belə deyək, həm Xankəndi istiqamətində, həm də Laçın istiqamətində qar adam da quraşdırılıb yeni il bayramına uyğun olaraq və elə qar adam da, belə deyək, aksiya iştirakçılarımıza, əgər belə demək mümkünsə, dəstək verir və bu plakatlarla ekoloji cinayətlərə son təbiətimizi qorumağa çağırır və havanın belə deyək, necə keçməsindən asılı olmayaraq bir daha qeyd edək ki, aksiya iştirakçıları olduqca aktivdirlər, fəaldırlar və bugünlük hələ ki bugünün mənzərəsi bunlardan ibarət idi. Növbəti buraxılışlarımızda yenə də davam edən gedişatları sizə çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər. Söz sizdədir. Çox sağ olun Rahim, təşəkkür edirik və hörmət tamaşaçılar, bir daha xatırladım ki, Şuşa Xankəndi yolundakı ekofəalların etiraz aksiyası ilə bağlı ən son məlumatları öyrəndik və ən son görüntüləri ekranlara gətirdik, diqqətinizə çatdırdıq.